Bu dəqiqələrdə isə İranın ölkəmizdəki səfirliyi qarşısında vəziyyətlə əlaqədar ən son məlumatları almaq üçün əməkdaşımız Süleyman Həmidova bağlanırıq. Buyurun Süleyman, eşidirik sizi. Salam Asil, hər vaxtınız xeyir. Bəli, qeyd etdiyiniz kimi hazırda İran İslam Respublikasının Azərbaycanda yerləşən səfirliyinin qarşısındayıq. Matəm əlaməti olaraq səfirlikdə yerləşən İran İslam Respublikasının dövlət bayrağı yarıya qədər indirilib, amma səfirlik fəaliyyətini həmişəki qaydada davam elətdirir. Qeyd edeyim ki, ölkə bayrağının yarıya qədər indirilməsi ötən gün İran Prezidenti İbrahim Reisinin, həmçinin İranın Xarici İşlər Naziri Xarici İşlər Nazirinin olduğu helikopterin qəzaya uğraması ilə bağlıdır. Bununla bağlı Azərbaycan istər ali səviyyədə, istərsə də Xarici İşlər Nazirliyi səviyyəsində İrana artıq başsağlığı göndərib. Bu müddət ərzində isə seçkilərə qədər olan 50 gün ərzində isə İrana rəhbərliyi ölkənin vitse prezidenti Məhəmməd Möhbər eləyəcək. İran mediasının bildirdiyi məlumata görə Məhəmməd Möhbər qeyd edib ki, hökumət öz işini həmişəki qaydada davam elətdirəcək. Asil, bizdən hələlik bu qədər, çalışacaq növbəti efirlərdə sizə baş verənlərlə bağlı ən son məlumatları daha geniş variantda təqdim eləyək. Buyurun, söz sizdədir.